YouTube kanalımıza abone olun. Daxili İşlər Nazirliyinin mətbuat xidməti Gəncədə polis baş serjantının öldüyü yol qəzası ilə bağlı məlumat yayıb. Dindən Oxaz'a verilən məlumata görə hadisə bugün noyabrın 24-də saat 07:30 radələrində baş verib. Belə ki, Gəncə şəhər regional mühafizə idarəsində mülki mühafizə xidməti üzrə mühafizəçi Emin Əliyev xidmətdə olarkən idarə etdiyi Fiat Albella markalı avtomobillə Gəncə şəhərində hərəkətdə olarkən idarə etməni itirib və küçədə yerləşən mağazalardan birinə çırpılıb. Nəticədə avtomobildə olan polis baş serjantı Renat Əliyev aldığı xəsarətlərdən xəstəxanaya aparılarkən həyatını itirib. Sürücü Əliyev isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Gəncə Baş Polis İdarəsində araşdırma aparılır.